Amerika Birləşmiş Ştatlarının Respublikaçılar Partiyasından prezidentliyə namizəd Donald Trump 3-cü dünya müharibəsi ilə bağlı insanlara xəbərdarlıq edib. O çıxışında 13 il əvvəl Əfqanıstanda baş verən hadisəni yada salaraq, sözü gedən ölkədə yaşanan faciəyə görə hazırki rəhbərliyi günahlandırıb. Trump həmçinin ABŞ-nin reputasiyasının zədələnməsinə görə də Joseph Biden və Kamala Harris cütlüyünü ittiham edib. Bugün Abigail-dəki terror aktının 3-cü ili tamam olur. Bir çox insan bunun nə demək olduğunu anlamır. Bu, Amerika Birləşmiş Ştatlarının 13 hərbçisinin həlak olmasına, onlarla hərbçinin ağır yaralanmasına, çox sayda günahsız mülki vətəndaşın öldürülməsinə və xəsarət almasına səbəb olan Əfqanıstanla bağlıdır. Yüzlərlə insan öldürüldü. Əvvəlcə deyim ki, əskərləri oradan çıxarmamalı idilər. Bu, bizim reputasiyamızı yerlə bir etdi. Bu, insanların nə qədər axmaq olması və belə bir hadisənin ölkəmizdə baş verməsinə şərait yaratması inandırıcı gəlmir. Biz bütün dünyada gülüş obyektinə çevrildik, 13 əskəri dəfn etdik. Lakin ağır şəkildə yaralanaraq həlak olan 45 əskərin adını belə çəkmədilər. Kamala Harris-lə Joseph Biden-in səbəbkarı olduğu bu hadisə ABŞ-nin dünyadakı etibar və hörmətini aşağı saldı. Mən hakimiyyətə gələndə bu fəlakətdə əli olan hər kəs cəzasını alacaq. Onu da deyim ki, hakimiyyəti illərində heç bir müharibə başlatmamış bir prezident olmaqdan qürur duyuram. Bunun səbəbi hörmət sahibi olmağımla bağlıdır. Lakin indiki vəziyyət heç də yaxşı görünmür. Əgər belə davam eləyərsə, 3-cü dünya müharibəsinin baş verməsi çox da uzaqda deyil. Məlumat üçün bildirək ki, bu Trumpın ilk belə açıqlaması deyil. O dəfələrlə 3-cü dünya müharibəsinin başlamasına dair fikirləri ilə gündəmə gəlib. Hətta iddia edib ki, əgər müharibə baş verərsə, bunu yalnız o dayandıra bilər.